Dostlar, sahib bəy, üz istəyirəm. Deməli, gəlin biləyək. Mən, xalqımız bir şey bilməlidir ki, müharibə başlayıbdır. Yəni, biz düşmənlə üzbəyüzük. Daxili düşmən bütün gücün qoyub xalqı sındırmaq üçün. İlham Aslanoğlunun bugün həbs olunması bu rejimin xalqa meydan oxumasıdır. Xanlar Vəliyevin başlığı altında, Fuad Ələsgərovun rəhbərliyi altında, İlham Əliyevin seyirçiliyi və laqeydliyi və bəlkə də tapşırığı ilə. Biz nə edəməliyik xalq olaraq? İlk növbədə bu mübarizədə tutulan adamların ailələri çoxluq səyməməlidirlər. Onlar arxalarında xalqın gücünü istəyəməlidirlər. Xalq dirəşməlidir bu məsələdə. Ona görə də mən sizdən xahiş edirəm. Efirə qoymuşam Validə xanımın kart hesabını. 5 ay həbs veriblər. Ayına ən az 2000 manatdan bugün 10000 manat yığıb təhvil verməliyik İlham Aslanoğlunun evinə, ailəsinə ki, buyurun, mənim bacım, mənim qızım, sakitsənə yaşayın, narahat olmayın. Azərbaycan xalqı burada güc qoymasa, iradə ifadə eləməz ortada, açıq şəkildə, nümayişçilərə şəkildə ki, mən də varam. Məni biz də sevindirir. İlham Aslanoğlunun həbs olunandan dərhal sonra neçə gənc zəng elədi mənə ki, mən çəkilişə hazıram. Əmr elin hara lazım gedim. Vadi xanım, efirdən sonra mən sizə deyəcəyəm, bəlkə də uşaq sizə zəng eləyib artıq. Bundan sonra o çəkiliş aparacaqdır. Sizdən mərəbə lazım, yəzarı lazım, siz gedin, ya göstərin, ünvanı verin. O, o işləri davam elətdirəcəkdir. Yüzlərlə belə adam var. Birin tutarsız, 5-i gələcək. 5-in tutarsız, 5000-i gələcəkdir. Amma saxlaya bilməyəcəksiniz. Mən sadəcə istəyirəm xalqım bilsin ki, müharibə başlayıbdır. And olsun Allah, bu müharibə başlayıbdır. Bu vətəndaş müharibəsidir. Adamlar hələ ki, əllərindəki inzibati resursdan istifadə edib, həbs eləyirlər. Və salam, bir adını öldürə bilərlər. Ona görə də, aydın. Və dönənlər o yoldaş mənə yazanda ki, bunun təhlükəsliyi üçün həbs olunubdur. Sonra yazdı ki, mənim öz fikrimdə mən belə düşünürəm. Kişilər, həyat da, ölüm də, hər şey Allahın əlindədir. İlham Aslanoğlu həqiqi iman əhli, bəziləri kimi anın namazı olub, dalda yebir üçün alan adam deyildi. O gözəl bilir ki, hansı yola çıxmışıq. Və o, bu işlə təzə deyil, 4 il bundan qabaq, bu prosesi başlayanda məndən bir yerdə olubdur. Əvvəl səsini eşidirdiniz, sonra özün gördünüz. İndi də ləyəqətin və işin gördünüz. Bu adamlar nə eləmək istəyir? Bəyəqə gözəl bir sual verdi sahib bəy, cavab verə bilmədim mən. Məsələ biz nədədir? İş bitib artıq. İş bitib. Bundan sonra ilhama tut, sahibi tut, adafidimi bağla, neynə? Validə xanımı, bayaq kim deyirdi ki, bəs Validə xanımı tutsa bilərlər? Ay millət, bu adam Leyla Yunus'u tutuyor bu rejim. Leyla Yunus'u tuttu, üz işlerim ana bazılarımını apardı, kişi polisin nəzarəti altında tuvalətə. Bildiniz? O vaxtı mən sənə dedim, ey xalq, sənin ləyəqətdən namusa tüpürürlər, sənə meydan oxuyurlar, xalqın vecisi olmadı. Leyla Yunus'u apardı, kişi polisinin nəzaratında tuvalətə apardı. Leyla xanım dedi, ört kapını, o qurumsaq dedi, görmürəm. Bu sənə artıq bu millət, bu rejimin əxlaqın sənə görsətdi, sən oyanmadın, şair demişsən. Daha nə olmalıdır ki, tuta bilər, Validə xanımı tutub öldürə bilərlər. Xəbəri də öldürə bilərlər, rəvanı tuta bilərlər, hər şey elə bilərlər. Söhbə bundan getmir. Məsələ nədədir? İş bitib. Hər şey atılıb. Allah İlham Aslanoğlu canını sağ eləsin. Onun harada olmasına son olmayaraq, o bu işi başladı, hüquşuna sində çöldü qoydu ortalığa. Bitib artıq, iş gedir. Bu istintağın nəticəsi bundan sonra xalqın iradəsindən asıldı. Bugünə qədər İlham Aslanoğlunun gördüyü kifayətdir. Hə, niyə tuturlar? İntiqam alırlar, qisas alırlar. Və neyini məndirək ki? Qisas alırlar. Nə olur, alsınlar? Bizim də qisas alan vaxtımız olacaq. O vaxt gələcək. Bu xalqın da qisas məqamı gələcək. Onda hamıya kim oldu, yada salacaq biz. Narahat olmuyor. Sadəcə olaraq mən bunu demək istədim. İlham bəy, üzr istəyirəm, sahib bəy. Qonaqlarınızı buyurun, söz verin. Hər sözünü desin. Zəhləri də xahiş edib deyandıraq. Sahib bəyinə elan eləsək ki, artıq canlı efir olsun, əvvəl qonaqlar sözlərini desin. Təşəkkür, Qurban bəy. Şərəf yaradacaq, buyurun.